Aqrar sahədə innovasiyaların təbliği və təşviqi məqsədi ilə Aqrar İnnovasiya Mərkəzi Şəkidə İnnovasiya Festivalı keçirib. Festivalda Kənd Təsərrüfatı Nazirliyinin rəhbər şəxsləri və nümayəndələri və 140-a yaxın fermer iştirak edib. Tədbirdə heyvandarlıq sahəsində yem problemlərinin həlli məqsədi ilə yaşıl yem konteyneri avadanlığının, maralfalfa, amarant, kinoa bitkilərinin həmçinin agrodrom, agrorobotların və axınlı şan tipli bal arısı yeşiklərinin təqdimatı keçirilib. Fermerlərin diqqətinə çatdırılıb ki, yüksək qidalılıq dəyərinə malik bu bitkilər heyvandarlıqda yem xərclərinin aşağı salınması üçün alternativ yem bitkisi kimi xüsusi əhəmiyyətə malikdir. Nümayiş olunan qurğulardan axınlı şan tipli bal arısı yeşikləri dünyanın bir çox ölkələrində arıçılar arasında geniş yayılıb. Qeyd olunan innovativ yeşiklərin üstünlüyü arı pətəyinə müdaxilə etmədən xüsusi texnologiyalarla balın süzülməsinin mümkünlüyüdür. Aqrar İnnovasiya Mərkəzinin təşəbbüsü ilə artıq ənənəvi xarakter daşıyan bu kimi innovativ təqdimatların növbəti nümayişinin Füzuli rayonunda keçirilməsi nəzərdə tutulur. Aqrar İnnovasiya Mərkəzinin qarşısında duran başlıca vəzifələr ilk növbədə ölkədə kənd təsərrüfatının innovativ əsaslarla inkişaf etdirilməsi və eyni zamanda bu kənd təsərrüfatı məhsul istehsalçılarının bu innovasiyalardan əl çatanlığının təmin olunmasıdır. Yəni bütövlükdə bu günlərə bax bu gün keçirilən tədbirin də əsas məqsədi ondan ibarətdir ki, bu gün fermerlərimiz ona yaxın layihənin, yəni ona yaxın müxtəlif innovativ layihələrini gözü ilə gördülər və onlara lazımi informasiyalar verildi. Bütün kənd təsərrüfatında olan innovasiyaları bacardığımız qədər fermerlərə tanıdırıq. Bu günləri burada kinoa, amarant, maralfalfa kimi ölkəmizə yeni daxil olan və sınaqdan keçirilmiş uğurlu nəticələr əldə edilmiş bitkilərin təqdimatı gedir. Hansı ki, bu bitkilər həm qida dəyəri yuxarıdır, eyni zamanda yaşıl yem ehtiyatı kimi qida dəyəri çox yuxarıdır, çox yüksəkdir və zülal tərkibi də dəyərlidir və təsərrüfatda su varma ilə bağlı çətinliyi olan məhsul istehsalçıları çox rahatlıq bu bitkilərin əkinini həyata keçirə bilərlər. Yaşıl yem konteynerində istehsal olunan yaşıl yem hidroponik üsulu ilə, yəni tam suyun içərisində hazırlanır. Bu bitkinin üstünlüyü ondan ibarətdir ki, deməli, təsəvvür edin, çox qısa müddət ərzində, yəni 7 gün ərzində 1 kilogram arpa və ya buğdadan öz çəkisinin 8-9 dəfəyə qədər artıq yaşıl yem kütləsi hazırlanır. Məni ən çox maraqlandıran sağlam qidanın yetişdirilməsidir. Burada gördüyüm təqdimatlarda da heyvandarlıq üçün, əkinçilik üçün, yəni yem bazası üçün çox gözəl orqanik, məsələn, mənim çox xoşum gəldi kompost üsulu ilə torpağın minerallaşması, sonra heyvandarlıq üçün yaşıl kütlənin hazırlanması.